Başa düşmədim. Mehman mənim, gedən idarəyə hər şeyi orada başa düşərsiniz. Bir dəqiqə, Diana. Mehman heç kimi öldürə bilməz. Hanım, sakit olun. Gedən idarəyə, orada hər şeyi araşdırarım. Mən burada görsə dəli olacaq. Mən də neyəcəm? Çingiz, mən sənə bir söz demək istəyirəm. Mən... Anam niyə qışqırır? Sakin, Çingiz! Mənim atamı niyə tutmuşsunuz? Atanız cinayət işində, şübhəli qismində idarəyə getməlidir. Nə cinayət? Nə şübhəli şəxs? Mənim atam cinayət elə bilməz. Həsəndaş, bir dəqiqə sakit olun. Bir dəqiqə sakit olun. Gedən hər şey idarədə aydınlaşdırarım. Gedək məsələni aydınlaşdıraq, görək bu nə işdir mənim başıma gəlib elə. Gəlin. Yaxşı atan, mən də səninlə gedirəm. Çingiz. Ağın başından çıxıb əl. Sən nə yaşın var ki, evlənmək istəyirsən? Ata, məcburam. Aynurə ilə uşaqlıq dostuyuq. Necə başa salım ki, o kişi əxlaqsızdır? Nə bilirsən, sabah evlərinə kim gələcək, kim gedəcək? Bunun yolu təkcə evlənmək deyil. Başqa yolu yoxdur. Atasız qızdır. Başqa nə eləyə bilərik? O gündə qız canını qurtarmaq üçün özündən 20 yaş böyük kişiyə ərə getmək istəyirdi. Kimdir olə özündən 20 yaş böyük? Nə bilmək kimdir? Yazı qız adı çıxmasın deyə özünü bədbəxt eləmək istəyir, özü də bilmir kimdir. Deməli, vəziyyət o qədər pisdir, hə? Başqa əlac yoxdur. Özünə bilirsən ki, mənim ona kömək eləməməyim dostluğa sığmaz. Anladın, xoşum gəlir sənə. Özünüz olsa da boynuma qoymuşsa Aynurəni. Desəm yox, yenə də inanmayacaqsınız. Baxa, istəmədiyin birinlə evlənəcəksən, sonra bədbəxt olacaqsan. Qardaşımı görmürsən gözünlə bağlı. Başa düşürəm, ata. Amma özün demişdin ki, istəmək vacib deyil, əsas məsuliyyətdir. Bir də ki, bu Aynurə Gülçöyrən tay deyil, hamımız yaxşı tanıyırıq. Mən fikirləşirəm ki, mən ona sahib çıxmasam, qızın adına min cür söz gələcək. Mərdi qova-qova namərd eləyəcəklər. Biz gözümüz görə-görə qızın bədbəxt olmağını istəməliyik, ata. Bir də ki, bu bizim kişiliyimizə sığan bir iş deyil. İcazə ver, mən ona kömək eləyim. Mehman müəllim, sevgili olduğumuzu bilir? Hə, bilir. Bunu bilmək haqqıdır. Bəs mənə xəbər eləməmiş, nə demirsən? Bəlkə heç mən istəmirəm, bilsin. Niyə istəməməni sən ki, bilsin? Bəlkə məndən istifadə eləyirsən? Vaxt keçirirsən mənimlə, hə? O nə deməkdir? Səncə mən elə şey eləyəm, hə? Onda niyə reaksiyan belədir? Qorxuram birdən alınmaz. Alınmaz deyəndə ki, özümü nəzərdə tutmuram. Birdən səndə alınmaz. Hələ bir-birimizi təzə tanımağa başlayırıq.
Birdən sən də mən istəmərsən. Onda mən nə edərəm? Atavın da yanında pis olmağı istəmirəm. Mən özümə inanıram. Amma görürəm ki, sən inanmırsan. Fəridə ilə də, Nuray ilə də eyni səhv elədim. Sənlə də eyni şeyləri təkrar yaşamaq istəmirəm. Əvvəlcə münasibətimizi quraq, sonra valideynlərimizə deyərik. Qorxma. Atam ancaq mənim istərimi bilir. Sevgili olduğumuzdan xəbəri yoxdur. Rahat ol. Özüm elə dedim. Fikrimi öyrənmək istəyirdim. Məni Fəridə, Nuray ilə eyni yerə qoyduğun üçün də çox sağ ol. Hə, ana. Teatrdayım da, harada olacağım? Nə olub ki? Nə? Atamı polislər tutub, nə? Gəlirəm, gəlirəm. Bu dəqiqə, bu dəqiqə. Atamı tutublar? Bilmirəm. Anam deyir, evdə polislər var, gəliblər. Mən də səndən gəlirəm. Tək getmə. Lazım deyil. Özüm tək gedəcəm. Yatıb. Nə vaxt oyanacaq? Həkimlər ona elə dərman veriblər ki, gec oyanacaq. Axı, heç sən mənə demədin adın nədir? Mənim adım Xəyam. Anam bir də oyanmayacaq mənim balam. Niyə? Ona görə ki, çox uzaqlara getdi. Atam kimi getdi uzaqlara. Anan atanın yanına gedib. İndi oradan sənə baxırlar. Sən burada otur. Yaxşı, heç yerə getmə, yaxşı tərpəm. Gəlirəm. Qızım, sən burada otur. Mən bir dənə hesab ödüyüm gəlir. Yaxşı.
Anam gedib, tək qalmışam. Mənim də anam gedib. Niyə pis olsan, atan yanındadır da. Yox, atam da gedib. Hara gedib? Anamın yanına. Bəlkə mənim dənəm onların yanına gedib. Hara gediblər ki? Bilmirəm. Qızım, özümü dost tapmısa, ha? Həyata, onun da nasıl harası gedib. Anamı istəyirəm. Anamı istəyirəm. Şəfiqə! Nazim, çaydan çörəkdən bir şey lazımdır. Yox, otur, otur, danışaq. Şəfiqə! Mən Elçini evləndirmək istəyirəm. Elçini? Hı. Kimdən? Aynur ilə. Aynur ilə? Bu hardan çıxdı? O qız o Əclaf Salmanın evində qalsa, adına 100 cür pis söz çıxacaq. Elçin də ona kömək eləmək istəyir. Yazıq qız. Aynurə yaxşı qızdı. Mənə qızım kim idi. Hətta mənə çətin gündə çox kömək eləyir, əlimdən tutur. Amma Nazim, hələ tez deyil. İlkin axı hələ uşaqdır. Neyinə Şəfiqə? Söhbət cavan bir qızın həyatından, adından, gələcəyindən gedir. İndi sabah biz Aynurun haqqında pis bir xəbər eşitsək, baş gözümüzə döyəcəyik. Düzdür? Ona görə də elə indidən təmiz adından ailə qursunlar. Nazim qardaş. Bayaqdan səni gözləyirəm. Nə olar, qurban olaram sənə. Keç də Gülçörənin günahından, uşaqdır da bir qələt də eləyib. Fatma, qohumsan deyə səndən ağır danışmıram. Sənin qızın nə xalasına, nə də sənə oxşuyub. Mən bunu əvvəldən görmüşdüm də, demişdim də. Amma axırıncı elədiyin heç adı yoxdur. Bilirəm, Nazim qardaş, çox böyük səhv eləyib. Başın daşdan daşa döyüb. Nə olar, biz axıların böyükləriyik. Başa salaq, ailə dağılmasın. Qurban olum. Şəfiqə, nə olar, sən bir sözlü də. Fatma, Gülçöhrə elə bir səhv eləyib ki, mən də arxasında dayana bilmərəm. Bu məsələ el arasına çıxmamış. Bunu həll eləmək lazımdır. Belə ki, Fatma, get. Yığışdır onun paltarını, götür apar evinə. Baş ağrısı olmadan ayrılsınlar. Vəssalam. Nə oldu Çingiz? Bir də zəng elə. Ana, bütün gecə bölmədə idim.
Kimsə atamı şərrib tutturmaq istəyirdi. Bugünə sabah atamı bıraxarlar. Çingiz, mən hazıram. Gedə bilərik. Gedək. Çingiz, bugünümüzdə də bizi qoyub bu qızın yanına gedirsən? Atan tutulub, sənin tək dərdin qızdır. Ana, mənim tək dərdim hamımızın xoşbəxtliyidir. Sən də özü bu qədər yorma. Aparım bəni Öşən evə qoyum, sonra gedəcəm atamın yanına. Gedək. Su bıraxı. Hələ də olmalıydı. Mən sizə dedim, axı, o turbalar bıraqdı. Mən sizə dedim, axı, o turbalar bıraqdı. Çingiz, qalsın sonraya. Sonra gedərik. Niyə, nəsə olub? Yox, heç nə olmayıb. Fikirləşdim ki, anan düzdür. Sən atavın yanında qalmalısan. Başa düşmürəm, nəsə problem var? Yox, heç bir problem yoxdur. Heç bir problem yoxdur. Yaxşı. Onda sən qal burada, mən də gedim atamın yanına. Oldu, sağ ol. Cinni, biz nə tərsən? Sağ ol, Nazım əmi. Mehman əmi evdə deyil. O təzə kafel demişdi, gətirmişim, baxsın. Nazım əmi, atamı tutublar. Mehman əmi, niyə ola? Kimsə şər atmaq istəyib, indi bölmədədir. Gedirəm ora, istəyirsiniz bir yerdə gedək. Gedək, gedək. Gedək yolda danışarsın, mən ətrafı görürüm. Sən bir o biri tərbiyəsizə bax. Sənin axı orada nə itin azmışdı. Yox. Gərək bunu silim. O şərəfsizdən heç nə qalmamalıdır. Gərək silim. Qızım, niyə ağlayırsan? Malikdən canımızı qutarmışıq, sevinməlisən. Ana, onun ölümü Nadir mənə qaytaracaq. Malik bütün xoşbəxtliyimi əlimdən alıb getdi. Qızım, gör sənin yaşadıqlarını mən yaşayaydım. Sən belə görməyəydin. Bəlkə də gedib Nadirə hər şeyi danışsam, barışar məndən. Amma ailəsi var onun. Başqasının xoşbəxtliyini əlindən ala bilmərəm. Çox pisəm mənə, çox pisəm. As, hayatsız. As, ailəmi də atmaz. Sən as, sən məni, ha? Burax məni. Haraya bıraxam, as. Özün qəsdən gətir bu sənətləri övmə ki, Nadiri məndən alasan, ha? Burax qızımı, burax deyirəm sənə. Sən başın xarab olur. Mən Nadiri sənin əlindən almaq istəsəydim, çoxdan alardım. Sənə yazığım gəlirdi. Amma indi görürəm ki, heç ona da layiq deyilsən.
Oy, az yazıq sən səni. Mən Nadirin halalcana arvadıyam, bildiniz? Sən kimsən? Arvadısansa, get ərvə güvən. Mənim üstümə gəlmə. Sən... Bir dəqiqə. Bura bax. Elə bilirdin ki, Maliklə işləyib xeyir tapacaqsan? Ay, axmaq. Sənin Maliklə nə qələtlərdən çıxdığını mən bilirəm. Mən heç zat eləməmişəm, bildiniz? Heç zat. Özümü çox yorma. Mesajlar bu da. Videolar bu da görmüşəm. Mənə qulaq as. Ya Günəlin də, Nadirin də həyatından bir dəfəlik çıxıb gedirsən, ya da bunları Nadirə göstərəcəm. Adam arasına çıxmağa üzün olmayacaq. Xala, qadan olaram, qurban olaram, ah, xala. Boşuna dönərəm. Bax, nə desəz eləyəcəm. Amma heç kimə heç zat göstərməyində xahiş edirəm. Nə desəz eləyəcəm, yaxşı? Meymun müəllim, hadisənin siz tərəfindən törədilmədiyi bizə məlumdur. Artıq hadisə baş verən vaxt sizin evdə olduğunuz dəqiqləşdirilir. Çox sağ olun. Bilirdim ki, hər şey üzə çıxacaqsınız. Bu bizim vəzifə borcumuzdur. Amma bir şey var. Silahın kimin tərəfindən sizin ofisinizə qoyulduğu məlum olana qədər siz Bakıdan heç yana çıxa bilməzsiniz. Bu şirkətdəki kameralara baxa bilərsiniz. Heyf ki, sizin otağınıza baxan kamera xarab olub. Digərlərində də biz həmin adamın üzünü görə bilmədik. Amma siz narahat olmayın. Biz tezliklə bu işi bağlayacaq. Hələlik edə bilərsiniz. Çox sağ olun. Buyurun. Sana ne dediler? Malik Musayev'i benim öldürmediğimi dəqiqləşdirib bıraktılar. Malik Musayev'i? Ha. Benim biznes rəqibim. Alçak. Nə oldu lan? Haradansa tanıyırsan? O şərəfsiz mənim aləmi dağıtmaq istəyirdi. Nazım əmi, Malik normal adam deyildi. Onun sizin ailəvizə nə əlaqəsi var? Uzun məsələdir. Kim necə yaşayır, elə də ölür. Əsas məsələ oldu ki, sizi bıraxdılar. Gedək. Gedək, gedək. Serda! Serda! Qızma dinlə rədd olub cəhənnəmə çıxsın da çölə. Aynurə, tez ol, gəl. Eşidirsən? Atamı əsəbləşdirmə. Sənin ərin ola bilər. Mənim atam yox. Əsəbləşir, əsəbləşsin də. Mən öz evinə heç yerə getmirəm. Nə deyirsən? İşi eşitdiyimi deyirəm. Nə deyirsən? Ət çəkil görüm. Bura qoyma! Sorum, deyirlər ki,
Qıza el qaldırsa düş qabağıma. Bilirsən ki, səni məcbur aparırlar da. Get sürəm, gəl. Get sürəm. Onsuz da gedirik, gəl. Onu bırak. Gedirik dedim, gəl. Gedim, get sürəm. Əlbəcə, gəl. Gəl dedim. Dur, əlbəcə. Sən bana ağır eləmişsən. Düş qabağıma dedim səni. Gəl. Deyirəm sənə çıx. Çıx deyirəm. Əlimdə. Gezmirəm, gezmirəm. Sıza gedəcəksin, Aynurə, gəl. Gəl, gəl, gəl. Gəl, işitmişsən. Sana bu da şimdi olmaz. Aynurə! Harada deyə bu qız? Aydəllə bir dəfə xoş xəbərlə gəlmişdim. Onda da evdə yoxdur. Hə, necədir, xoşa gəldi? Hə, qəşəngdir. Doğrudan? Hı-hı. Gəl, kəsək, bizim mətbəxə göstərim sənə. Gəl. Bax, bura bizim mətbəxdir. Çay dolmalıdır. Hə, istidir. Bir dənə çay verdi mənə. Bu da sizim? Hə, onda siz. Bacımın çaşqasıdır. Sizə bilirsən, hə? Ay, çox sağ ol. Yaxşı ki, bura gəldik. Bənövşə, sən bugün özü yaman qəribə aparsan, hə? Səhər bura gəlmək istəmirdin. İndi gəlməyə və sevinirsən. Nədə nəsə olub? Mən dünən də sənə demək istəyirdim. Amma deyə bilmədim. Nəyi? Sizin evinizdə işləyən Nazim mənim atamdır. Bizim evdə işləyən Nazim sənin atandır? Bəs bunu mənə niyə deməmsən? Mən bilmirdim axı o sizin evinizdə işləyir. Həm də dünən şəkillərini gördüm. Atam mənə nifrət edir. Yox, Bənövşə, elə demə. Heç bir valideyn öz övladına nifrət eləyə bilməz. Mənim kimi qıza nifrət eləyər. Elədiklərimə görə heç vaxt özümü bağışlamayacağım. Yox, Bənövşə, sən heç bir gün ayın yoxdur. Sən xəyala inanmışdın. Amma sən gedib öz başa gələnlərə evdə desən, səni bağışlayarlar.
Ofa. Hoş gelmişsin. Çok sağ ol. Necəsən? Yaxşıyam, siz necəsiniz? Bu evdə çox xoşbəxtik. Salam. Salam. Çay gətirim. Hə, yaxşı olar. Onu deyirdim baxın. Hə, danışın, necədir ev? Xoşunuza gəlib, bəyənirsiniz? Hə, ev bəyənmək olar. Onu deyirdim, Xofa. Hə. Nazım əmrdən danışırdıq. Nazım əmrdən? Hmm. Niyə? Sağ ol, canım. Bənövşənəm dostlaşıblar. Xofa, Nazım əmrini sən yaxşı tanıyırsan. Nazım əmrin ailəsi necədir? Nazım əmrin çox gözəl atadır. Bir şirin yoldaşı da var, Şefiqə xalan. Yadına düşmüşkən, Ofa. Hı-hı. Rəşid də sənə neyni teatrdaydı. O neyni, haradadır, necədir? Rəşid də lap əyaladı. Nazım əminin bir qızı vardı, bəs o? Hı-hı. Hə, Rəşid danışmışdı mənə onun haqdan. Bir oğlana qoşulub qaçmışdı. Nazım əmi fikirləşir o qız haqqında. Səncə hələ də onu çox istəyir? Nə bilim, valla düzün desəm, onun haqda belə danışmırlar. Ofam, mən deyirəm ki, bəlkə qız getsin, Nazım əmdən üzr istəsin. Günahların bağışlanması üçün. Sən nə deyirsən, hə? Hə, məncə də, məncə də. Məncə də əgər gedib üzr istəsə, Nazım əmi bağışlayar onu. Nə qədər sərt olsa da yenə atadır da, hansı ata istəyər ki, qızının gözü yaşlı olsun? Yazıq uşağın o balaca ürəyi dözməyəcək anasının ölümünə. Heç kimi də yoxdur. Heç olmasa bir yaxını olsaydı, heç olmasa qarxısına qalardı. Hə, heç bilmirəm, necə olacaq? Burada oturmuşdu. Burada qoyub getmişdim. Xəyyam! Xəyyam! Haradasan, Xəyyam? Xəyyam! Xəyyam! Ayın haradadır? Kapı ne sındırsın, ay küçük. Aynur, yığış gedirik. Hara gelsin? Aynur, rəhdə ol çəri. Rəhdə ol çəri. Sənə dedim, rəhdə ol çəri. Mən bunu dərsini verib gələm indi. Bu kimə rəhdə ol desən sən? Aynur'a mənə ilə gedəcək. Bu nə danışır? Aynur'a heç şeyə getməyəcək. Görürəm də sizin yavuzu yaman xoşbəxti. Ha, küçük. Əli səkirəm. Küçük, sənin anam mən. Sənin anam, sənin anam danışarım. Kimi qorxu gəlsin, ha? Bir də buralara gəlsən, sənin burnunu əzişdirib, qarını tökərəm yerə. Rədd ol burdan mənim evimdən çölə. Rədd ol dedim sənin evimdən. Ağzımı qana buramamış, rədd ol dedim sənin evimdən. Aynur'a gəl. Bir də Aynur'a nə gəl, görüşməyəsən. İşidirsən, içəyə gəl. Bildin. Aynur'a. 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 Gəlsən qaçdan. Elçin, məni hara aparsan? Sən niyə zəminlən yox, məndən evlənəcəksən.
içəri. Özün deyirsən ki, heç kimə heç nə bilməsin, özün də gəlirsən burada gizlincə mənimlə danışırsan. Nəyini mən, necə aran qaldım? Sən heç nə demədən çıxıb getdin. Demədən ki, atan olub. Atamı buraxdılar. Biraz stresdədi, amma qalan hər şey normaldır. Çox şükür ki, mehman bu məsələ tez həll oldu. Amma tam həll olmuyor. Cinayət yeri tapmamış, Bakıdan kənara çıxamayacaq. Tapacaqlar da canım. Niyə sıxılırsan ki? Bilmirəm, Əsəlidə, bilmirəm, bilmirəm axı. Kim? Niyə mənim ofisimə silahı qoyub məni şövrəmə istəyir? Axı kim? Mənim kimə ziyanım deyil. Necə edin? Çıram həyətə bir salamı dəyişir. Afeliya, incimisən mənə? İnciməmişəm, inciməmişəm, amma reaksiyan heç xoşuma gəlmədi. Bilirəm, sən istəmirsən ki, biz ailələrimizdə nəyəsə gizlədik, amma sən də məni başa düş. Valideynlərimizin bizim sevgili olduğumuzu bilmələri üçün biraz vaxt lazımdır. Səndən bəzi şeylər danışmalıyam. Malik ölüb. Ölüb? Necə olub? Neyin sən necə olub? Üstəndik sən. Əsas məsələ başqadır. Mənə gül çöyrərdin. Yəqin harasa çıxıblar. Deyəsən, bilet almalıydılar rayona. Malikə görə deyə bilmirdim. Amma indi şərt qoymuşdu ki, əgər desən, oğlumu öldürəcəm. Ona görə də mən ən böyük sirri gizlətmişəm sizdən. Nəsir? Günel, Nadirin uşağını dünyaya gətirəcək. Nəvəmiz olacaq. Thank you.
mən qorxuram, atam məni qapıdan qovar. Narahat olma. Nazım əməl eləməz. Yox, mən ona danışa bilmərəm. Bənövşə, sən hər şeyi Nazım əmə danışıb, deməli sən başa düşürsən. Çingiz, mən atamın üzünə baxa bilmərəm. Bənövşə, dedim narahat olma. Get hər şeyi Nazım əmə danış. Onlar səni bağışlayacaq. Perişan halıma ortaq olanım, bütün dərtlərimə dərman olanım. Mənim ürəyimdə məskən salanım, yoxdur səndən başqa içdən yananım. Ey dost, ey dost, mənim yuxularda yol göstərənim, kimsə sənin qədər dəyər vermədi. Sən getdin qalmadı heç bir təsəllim, əsmindən alıram ətrini. İstəsəydim dünyanın axırına gedərdim. İstəsəydim canımı sənə fəda edərdim. Gücüm yetdi.